Qoroğlu eposu Alı kişi qolu. Alı kişi neçə illər Həsən xana ilxı otarıb ömrünü, gününü onun qapısında çürüdüb, saqqalına qartmışdı. O hər gün səhər dan yeri ağaranda ilxını haylar, bütün günü otarar, gecədən bir pas keçəndən sonra xalxala gətirərdi. Tay dağlarda, daşlarda, kövşənlərdə Alı kişinin ayağı dəyməmiş bir yer yox idi. Yenə də bir gün alı kişi ilxını sürüb dəriyə qırağına aparmışdı. Atlar dəriyanın qırağındakı otlaqda otlayırdılar. Alı kişi özü də bir tərəfdə daşa söykənib oturmuşdu. Qoca ilxıcı bir də baxdı ki, budur dəriyadan iki at çıxdı. Alı kişi dəriyə atı olmağını eşitmişdi, amma heç görməmişdi. Atlar yavaş-yavaş gəlib ilxəyə qarışdılar. İki madyana yaxınlaşandan sonra yenə qayıdıb dərəyə girdilər. Alı kişi nə qədər ilxıçlıq eləmişdi, birləşiyi görməmişdi. Tez qalxıb madyanları manşırladı. Amma bu barədə heç kəsə bir söz demədi. Bu işin üstündə bir neçə vaxt keçdi. Alı kişi ayları, günləri sayıb madyanları gözdən kənara qoymurdu. Bəli. Əli ki, vəadə tamam oldu, alı kişi tay madyanların yanından əl çəkdi. Tay o qədər gözlədi ki, axırda madyanlar doğdu. Alı kişi tamam-kəmal 2 il dayıları bəslədi. Tay az qalırdı ki, gözünü yağna onlara yedirsin. Bəli, dayılar böyüyüb 2 yaşar oldular. Bir gün Həsən xanun evinə bir paşa dostu qonaq gəlmişdi. Həsən xan dostu paşanı çox yaxşı qonaq elədi. Paşa söhbət arasında dedi: "Həsən xan, eşitmişəm sənin qəşəng cins atların var. Gərək ilxından mənə iki ayğırlıq at verəsən." Həsən xan: "O sad baş üstə deyib, alı kişi yanına çağıırıb tapşırdı. Sabah ilxını çölə aparma. Paşa üçün iki ayğırlıq at tutduracağam." Həsən xan bu sözü deyən kimi dayılar alı kişinin yadına düşdü. O xanım başını uca eləmək üçün səhər tezdən durdu, dayıları tutup xalxala bağladı, ilxını isə sürüb çölə ötürdü. Bir az sonra Həsən xan paşa da yanında xalxala gəldi. Paşa baxdı ki, xalxalda iki uzun orta arıq çöpüklü day bağlanıb. Bildi ki, bu dayıları ona vermək istəyirlər. Gülüb dedi. Həsən xan mənə demişdilər ki, sənin yaxşı cins ağırlıq atların var. Bunlar nədir? Hiç belə ələnge-üləngeyə qalsa, bunlardan mənim özümdə də çoxdur. Paşanın sözü. Həsən xana, ox kimi dəyildi. Üzünü alı kişiyə tutub dedi. Ahmaq qoca, mən sənə deməmişdimmi at tutduracağam? İlxını saxla. Niyə saxlamamısan? Alı kişi dedi. Xan sağ olsun. Mən qoca ilxiciyam. Sən bu dayıların bələliyininə baxma. Əgər başının uca olmağını istəyirsənsə, paşaya bunları ver. Alı kişinin yəkəyəkə danışmağından Həsən xan daha da qəzəbləndi. Onun üstünə qışqırdı, dedi: "Mənim ilximdə aləmdə söylənən cins ağırlıq atlar var. Bu ələngələri qonağa göstərib məni xəcalət eləməkdə məqsədin nədir?" Alı kişi dedi: "Xan sağ olsun. Mənim məqsədim paşanın yanında sənin başını uca eləməkdir." Sənin ilxında bunlardan yaxşı at yoxdur. Bütün dünyanı gəssən yenə də belə at tapa bilməzsən. Həsən xan qəzəblənib dedi. Bilmirəm, bir saatə qədər yerdə də olsa, göydə də olsa, gərək paşaya layiq, mənim adamıma layiq iki yaxşı ağırlıq at seçəcaz. Bu saat get, seç, gətir. Alı kişi dedi. Xan, onda izin ver, paşa üçün ayğır seçməyə başqa adam getsin. Ylxıda bu taylardan yaxşı at yoxdur. Mən özüm başa düşə-üşə yaxşı atı qoyub pis at seçə bilmərəm. Bu mənim adına layiq olmaz. Bu söz xanı cin atına mindirdi. Cəllat çağıryb əmr elədi ki, alı kişinin boynunu vursun. Paşa da qəzəblənmişdi. Alı kişinin axır sözü ona da dəlil eləməmişdi. Odur ki, dedi Həsən xan, mən görürəm ki, sənin ılxıcın bu dayılara çox böyük qiymət verir. Yeyin ki elə o haqlıdır. Onda sən belə elə, bu dayıların hər birinə onun bir gözünə qiymət elə. Başanın sözü Həsən xanın xoşuna gəldi. Əmr etdi, cəllad Ali kişinin gözlərini çıxartdı. Ali kişi nə dindi, nə də səsini çıxardı. Bir dəfə uft də eləmədi. Elə ki, cəllad işini qurtardı, Ali kişi ayağa qalxıb dedi. Həsənxan, insan üçün dünyada hər naz nemətdən şirin şey gözdür. Sən məni ondan biynəsib elədin. Mən sənin qapında canımı çürüttüm, ilan kimi qabığ qoydum, saç saqqalı ağartdım, amma sən bunların heç birini bilmədin. Qədir qiymət vermədin. Bir paşanın xatirinə məni kör elədin. İndi heç olmazsa bu iki çöpüklü dayıları mənə ver. Sənxan dayıları alıya verib yanından qovdu. Kör alı kişinin Rövşən adında yeniyetmə igid bir oğlu var idi. Rövşən baxdı ki, atası qızıl alqana bulanmış, yedeində iki day budur gəlir. Tez qaçıb onu qabaqladı. Alı kişi oğlunun səsinə eşidib dedi: "Oğul, ömrümün əvvəlindən axırına qədər Həsən xanaq qulluq elədim. İndi əvəzində məni dünya işığına həsrət qoydu." bala, mənim gözlərim bu atların üstündə çıxıb. Al bu atları töyləyə çək. Qapı bacanı basdır. Yaxşı, məhəyyət ol. Amma gözlə, bu atlar gərək 40 gün, 40 gecə gün işığı görməsinlər. Rəhşəm atları dama çəkdi, atasının dediyi kimi onlara yaxşı qulluq etməyə başladı. Bəli, 40 gün tamam oldu. Alı kişi oğlu Rövşənə çağırdı ki, oğlum Rövşən, mənə atların yanına apar. Rəşad atasının əlindən tutub töyləyə gətirdi. Qoca ilxıcı uzun, cahidə çəkmə sağırlı, naziq ortalı Dürətə yanaşdı, əliylə üzünü, gözünü, yalını, sağırlsını tumarladı. Sonra iri başlı, dolu gözlü, qara bir çəkli, uzun boyunlu, tökmə döşlü, yoğun, eyimli sağırlı Qrat yanaşdı. Qrat fınxırüb iki dal ayaqları üstə göyə qalxdı ağzını açıb alıya yönəltmək istədi. Qocalı atın üstünə qışqırdı. At səsindən onu tanıyıb sakit oldu. Alı qır atında başını, üzünü, yalını, belini, sağrısını tumarladı. Amma bunun sağrısında balaca bir batıq olduğunu hiss elədi, dedi. Oğul Rövşən, bax gör qır atın üstündə işıq düşən yer yoxdur ki, Rövşən baxıb gördü ki, pərdənin arasından bir iynə boyda deşik var, dedi. Qıratın üstündə bir iynə boyda deşik var, ilxıcı dedi. Oğul, bir iynə boyda deşikdən bir kəran boyda soyuq gələr, çıx oranı ört. Rövşən çıxıb deşiyi örtdü. Atlara biraz da yaxşı, müqəyyat olmağa başladı. Bir gün yeni atası Rövşəndən soruşdu. Oğul, atlar necədir? Nəcə yeyirlər? Rövşən dedi. Ata, qırat dəyirman kimi yeyir, arpa saman yetirmək olmur. Dürət də yaxşıdır, ancaq qıratdan az yeyir. Özü də dincdir, amma qırat durub dincəlmür. Qızmış nər kimi oyur-oyur oynayır. Qocayıl xıcı gecə oğlu ilə bərabər töyləyə gəldi, atları yoxladı və dedi. Rövşən oğul, atlar daha böyüyüb, minmək həddinə çatıblar. İndi atları bir-bir bərkə başa salıb sınaqdan çıxarmaq lazımdır. Əzəl qır atı, ondan sonra dür atı min, təzəcə sullanmış şumda səyirt, sonra qara atı kanlığa sür, sonra da sıldırım daşlı tağa çap. Rövşən atasının öyrətdiyi kimi, Əzəl qara atı mindi, yenicə sullanmış şumla səyərtdi, sonra qoca ilxıcının yanına qayitdi. Təcrübəli qoca ilxıcı qratın burununu tutdu, at öskürmədi. Sonra ürəyinə qulaq astı, baxdı ki, atın ürəyi heç töyüşmür. Ondan sonra dırnaqlarını yoxladı, bir qırıq da palçıq tapa bilmədi. Rövşən indidə Türəftə mindi. Şuma sürdü, səhridib yenə atasının yanına qaytardı. Alıq kişi Tür atında ürəyini dinlədi, burduğunu sıxdı, dırnağını yoxladı. Tür at öskürmədi, ürəyi töyüşmədi. Ancaq dırnağının birinə bir qırıq palçıq tapıldı. Rusən bu dəfə qıratı minib qara tikanlığa vurdu. Qırat qara tikanlığı yarıb ildırım kimi süzüb ilxıcının yanında dayandı. Qocay ilxıcı onun baldırlarını, çəçiklərini yoxladı, bir yerində nə bir tikan izi tapa bilmədi, nə də bir yara. Dürətlə sınaqdan pis çıxmadı. Ancaq dal ayağını birini tikan balaca cırmışdı. Rüşən axırıncı sınaq üçün qıratı sıldırıb daşlıığa saldı. Qırat güllə kimi sıldırım daşlığı endi, qızıl quş kimi uçub qoca ilxıcının barabarında dayandı. Qoca alı qıratın qabaq ayaqlarının üylərini bərk sıxdı. Qırat nə diksinmədi, nə də qırpınmadı. İndi Dürət də minib sıldırım aşağı əldən qoydu. Dürət çəçiklərini daşlara çırpa-çırpa sıldırmı endi. Qoca alı dedi: Oğul, rövşən qırat sınağdan çox yaxşı çıxdı. Düşündüyüm kimi, dürəttə yaxşı çıxdı. Əmək itdirmədi. Ancaq qırata tay ola bilməz. Qıratın tayı bərabəri çərx altında tapılmaz. Həmişə qorxulu səfərlərə, düşmən üstünə, qəflə sındırmağa, qalalar almağa qıratı minərsən. Qırat səni çox darlardan, çox ölümlərdən qurtarar. Qıratın qədərini yaxşı bil, onun candan əziz saxla. Sonra alı kişi bir ah çekib dedi Oğul atlar böyüdü sınaqdan çıxdı. İndi Həsən xandan intiqam almaq vaxtı çatıbdı. Çək atları yəhərlə gedib Həsən xanla haqq hesabımızı çəkək. Hələ uşaqlıqda bir gün Rövşən çöldə oynadığı vaxt yerdən bir daş tapmışdı. Daş balaca idi amma çox ağır, sonballı bir daşıdı. daş idi. Daş işır-işır işıldayır parıl parıl parıldayırdı. Rövşən daşı yerdən götürüb örüşdə otlayıb bir buzova atdı. Daş buzova dəymədi, amma buzov onun yelindən yerə yıxılıb öldü. Rövşən qayıtdı, əhvalatı atasına danışdı. Qoca alı təcrübəli adam idi, dünya görmüşdü, çoxlarla yola salmışdı. Rövşənin sözlərinə qulaq asıb dedi: "Oğul Rövşən, get buzov yiyəsini tap, cərməsini ver, razı sağ." Sonra da həmin daşı götür, gətirmənim yanıma. Rövşən getdi, əzəl Buzov yəğisin razı elədi, sonra həmin daşı tapıb gətirib atasına verdi. Alı kişi daşı əli ilə yoxladı, o üzünə, bu üzünə çevirdi, bildi ki, bu göydən düşmüş ildırım parçasıdır. Sabahı gün alı kişi Rövşənə xəlbət, ildırım parçasıdır götürüb tapdana tapdana bir ustanın yanına getdi. Salaməkümdən sonra daşın bir balaca tikəsini ustaya verib dedi: "Usta, bu daşdan mənə bir biz qayır." Usta bir daşa baxdı, bir də dönüb diqqətlə alı kişiyə baxdı. Daşı qaytarıb verdi ki: "Sən ya özünü də olamısan, ya da ki məni daşdan da biz olar?" Çox çənə boğazdan sonra axiriki alı kişi ustanı razı elədi ki, daşı bir zindanın üstünə qoyub döyüsün, görsü dəyilər ya yox. Ali kişi özü bilirdi ki, daş nə daşdı. Bilirdi ki, daş dəmir kimi döyülər. Usta baxdı ki, ədə bu daş elə mum kimi bir şey idi. Ali kişiyə dediyi sözlərə peşman olub daşdan bir biz qayırıb ona verdi. Ali kişi ustanın haqqını verib bizi cibində gizlətdi. Daşın qalanını isə bir qılınc qayıranın yanına apardı ki, "Bəs usta, bundan mənə bir qılınc çək." Bu usta əvəlkindən də uzunçu oldu. Qərəs, çox baş ağrısı olmasın, uzun çək çövürdən sonra alıçı ustana da razı elədi. Usta 7 günə daşdan bir qılınc qayırdı. Elə ki qılınc hazır oldu, usta baxdı ki, nə qılınc. Vallah bu elə bir qılınc oldu ki, almaz kimi parpar -par parıldayır, gün kimi yanır, ay kimi işıq salır. Ustanın qılıncına gözü düşdü. Elikivədə tamam oldu. Alı qılınc üçün gəldi. Usta ona o qılıncı verməyib, əvəzində ayrı bir qılınc verdi. Ancaq qoca alı işini əvvəldə möhkəm tutmuşdu. Dinmə söyləməz cibindən bizi çıxardıb qılıncın tiyəsinə basdı. Biz qılıncı deşib o tərəfdən çıxdı. Usta baxdı ki, işlər xarabdır. Alı kişinin aldada bilməyəcək, axırda naçar qalıb, onun öz qılıncını da verdi. Alıq kişi qılıncı götürüb evlərinə gəldi. Bu barədə oğlu Rövşənə heç bir söz demədi. Elə ki Rövşən qıratı, dıratı ifçin yəhərləyib atasını barabarına çəkdi. Alıq kişi hər şeyi hazır görəndə evə girdi, qılıncı gizlətdiyi yerdən götürüb oğlu Rövşənə verdi və dedi: "Rövşən, al bu qılıncı belinə bağla. Bu qılınc özgə qılınclara bənzəməz." Adı qılınc deyil. Bu qılınca ıldırım qılıncı deyirlər. Bu elə bir qılıncı ki, qabağında heç bir şey dayanmaz. Hər nəyə vursan kəsər tökər. Bu qılıncı ilə sən xanlara, bəylərə, paşalara qan udturacaqsan. Bu qılıncı ilə mühəndislər, nomərdlər, qar düşmənlər sənin əlindən dat çəkəcəklər. Bu qılıncı ilə sən qalalar sındıracaqsan, qəflələr, karvanlar dağıldacaqsan. Ancaq bunun ildırım qılınc olduğunu heç kəsə bildirmə. Bundan sonra bunun adına misri qılınc deyərsən. Nə qədər ki sən qır atın belindəsən, qılınc də sənin belindədir, heç bir düşmən sənə bata bilməyəcək. Rövşən qılıncı atasından alıb belinə bağladı. Gözləri çıxarılmış alı kişi Dürata, Rövşən də Qırata minib yola düşdülər. Atlar ildırım kimi gedirdilər. Qırat yolu dəstəliyib əlini almışdı az getdilər çox getdilər axırda gəlib həsən xanım imarətinə çatdılar rövşən bir tərəfdə dayandı qoca iki kişi isə türatı imarətin qabağında sürüb həsən xanı çağırdı həsən xan çıxıb al ikisinə yalmanına əl çatmayan uzun yallı bir atın üstündə gördü xan o tərəfə baxanda gördü ki alının oğlu rövşən də buradadır Üzüdə bir atamını, bir atamınıb ki, ruzigarın gözü hələ-bələ at görməyib. Alı kişi dedi: "Həsənxan, bu atlar sənin bəyənmədiyin o çöpüklü dayılardı. Sən bunların üstündə mənim gözlərimi çıxarttdın. Bax göründə necə at olublar. Mən sənə yaxşılıq eləmək istədim, sən anlamadın. Yaxşılığımın əvəzində məni dünya işığına həsrət qoydun. İndi səndən qısasımı almağa gəlmişəm. Əlindən gələni əsirgəsən, kişi deyilsin. Həsənxan onun bu sözündən açıqlandı. Qılincını çəkib ona hücum etmək istədi. Rövşən qıratı onun üstünə sürdü. İldırımla qayırdılmış misri qılincin göydə parlamağı ilə xanın başını yerə dığırlaması ilə bir oldu. Səs küy qopdu. Qoşun yeridi. Rövşən özünə qoşuna vurdu. Bir yandan Qrat, bir yandan Dürat, bir yandan da Rövşən Misri qılınclıq qoşunun əvəlinci dəstəsini əldən ayaqdan salıb qırıb dağıtdılar. Qoşunun dalı kəsilmədi. Dəstə-dəstənin dalınca gəlirdi. Qarışıqanın sayı var idi, qoşunun sayı yox idi. Qoca alı kişi bunu başa düşüb dedi: Oğul, bu qədər qoşuna sən tək cavab verə bilməzsən. Axırda ya öldürərlər, ya da tutarlar. Şuratları özümüzü bu qoşundan salamat qurtaraq. Rövşən əzəl atasının sözünə baxmadı, yenə də özünü qoşuna vurdu. Başlar kəsdil, qollar qırdı, mərd-mərdanə davayladı. Ancaq kör atasının tutulmağından qorxub əlaçsız davadan əl çəkdi. Atası ilə bərabər atları sürüb çölə üst tutdular. Qoşun əl çəkmib onların dalından düşdü. Bir xeyilə getmişdilər ki, bir də Rövşən qır atın başını çəkdi. Dönü geri baxanda gördü ki, bir dəstə kəhər atlı ildırım kimi bulud dallarınca gəlir. Dedi: "Ata, bir dəstə kəhər atlı yetir ha yetirdədir." "Alı" dedi. Oğul Rövşən ağızlarını sulanmış şuma sal. Rövşən atları şuma saldı. Kəhər atların hər birisi şumdan çıxa bilməyib, batıb qaldılar gördülər. Turad İldırım kimi şundan çıxıb yola düşdülər. Biraz getmişdilər ki, yenə Rövşən qır atını yüyəyini çəkib dönüb geri vaxtı. Gördü, bu dəfə də bir dəstə qara atlı budur elə gəlirlər ki, Ley kimi. Dedi, ata, bir dəstə qara atlı yetir həyətirdi. Qoca alı dedi. Bala, ağızlarını qara tikanlığa sal. Rövşən atları qara tikanlığa sürdü. Qara atlar da özlərini tıxanlığa vurdular. Qara atların baldırları qızıl qana boyandı. Rövşən bir az getmişdi, bir də atın cülovunu dartdı, qanrılıb geri baxdı, gördü indi də bir dəstə ağ atlı çata-çatdadır. Dedi: "Ata, bir dəstə ağ atlı budur, yetir həyətirdi." Ata dedi: "Oğul, qorxma, ağızlarını daşlığa sal." Rövşən atları daşlığa dırmaşdırdı. Aq atlar sıldırım daşlıqlara çıxıb bilməyib yarı yolda qaldılar. Qırat və Dürat qızıl quş kimi süzüb sıldırım qayalarının dalında gözdən etdilər. Ata oğul axşama qədər yol gedib axşam bir çayın qırağına çatdılar. Ali kişi buranın necə yer olduğunu oğlundan xəbər aldı. Vövşə dedi: "Ata, bura ağaclıq, otluq bir yerdir. Ortadan da bir çay axır." Qoca Ali dedi: Oğul, burada yurd salmaq olmaz. İlxanın malqaranın əlindən dincələ bilmərik. Bir də ki, xanlar, paşalar xəbər tutar, bizə namərdilik edərlər. Ata oğul o gecə çay qarağında qaldılar. Sabah açıldı, yenə qalxıb yola düşdülər. Az getdilər, çox getdilər, axşam bir düzəngaha çatdılar. Alı oranın da necə olduğunu Rövşəndən soruşdu. Rövşen cavab verdi ki: "Ata, bura ucağı-bucağı görünməyən bir düzənlikdir." Qocaalı dedi: "Burada da qalmaq olmaz. Orada atılan burda düşər, karmaların ayaqları altında qalarıq." Bu gecənə də burada gecələyib sabah yenə yola düşdülər. Getdilər, getdilər, uca bir dağın belinə çatdılar. Qocaalı dedi: "Rövşen, bu necə yerdi?" Rövşen dedi: Ata, bura hər tərəfi sıldırım qayalıq, çəldik, cişkilili bir dağ yoluydu. Ali kişi soruşdu. Oğul, bax gör bu belki deyirsən, bunun hər tərəfində bir uca təpə var ya yoxdur? Ürəvşən dedi. Ata, var. Biri sağında, biri də solunda. Üzü də başları qarlıdır. Ata dedi. Oğul, axtardığım yer elə buradır. Mən buranı çox yaxşı tanıyıram. Gənc yaşlarımda bu yerlədə çox at oynatmışam. Çox cənarallara oxatmışam, çox cüylər ovlamışam. Köhnə oylağımdır, mən buranın hər daşına bələdəm. Buraya Çənlibel deyərlər. Əsl yurtsalmalıdı bu Çənlibel. İndi özümüz olmağa bir olacaq, atlar da saxalamağa bir töylə tik. Rövşən özləri üçün bir olacaq, atlar üçün də bir töylə tikdi. Ata oğul Çənlibeldə yurtsaldılar. Yaşamağa başladılar. Günlərin bir günündə Ali kişi Rövşəni yanına çağırıb dedi: "Oğul, buradakı dağların birində bir cüt bulaq var. Adına Qoşa bulaq deyirlər. 7 ildən 7 ilə cümə axşamı məşrik tərəfdən 1, məğrib tərəfdən də 1 ulduz doğar. Bu ulduzlar gəlib göyün ortasında toquşurlar. Onlar toquşanda Qoşa bulaq köpükләнib daşar." Hər kim Qoşa bulağın o köpüyündə çimsə, ellik qüvvətli bir yiğid olar ki, dünyada misli bərabəri tapılmaz. Hər kim Qoşa bulağın suyundan içsə, aşiq olar. Özünün də səsi elə güclü olar ki, nərəsinin meşədə aslanlar ürkər, pələnglər tük tökər, quşlar qorxusundan qanatsalar, dağlar, daşlar titrəyər, atlar, qatırlar dırnaq tökər. Çox igidlər, sağsadələr bu su üçün gəlib heç birinin baxdı yar olmayıb. İndi 7 il tamam ola oldu. Vədə çatıp, "Get axtar, qoşobağı tap, o köpükdən bir qab doldurup mənə gətir." Rövşən getdi dağları, çaşları, düzləri ändər döndər elədi. Axırda bir dağa çatdı. Gördü dağın bir tərəfində bir uca sıldırım daşlı, əl çatmaz, ün yetməz qaya var. Omon qəle bir qaya idi ki, igi dişdir üstünə çıxsın. Rövşən qayanın dörd tərəfinə dolandı. Göz gəzdirdi. Əl tutan bir yer tapa bilmədi. Axırda belindən kəməndini açıb qayağa atdı. Min ənavi müsibətindən qaya yadırmaşıdı. Baxdı ki, bura elə bir mənzər, laləzər yerdi ki, daha nə deyim. Gül gülü çağırır, bülbül bülbülü. -bül Elə bir ki, bu sıldırım qayının üstündə bir bağça şəkil çəkilib, 72 qələmlə 72 rəng vurulub. Qoca kəhən salə bir ağac gördü. Yaxına gəlib baxdı ki, vallahi qoşa bulaq qaynıb göz yaşı kimi axıb ətrafı süd gölünə döndərir. Rövşən o qədər gözlədi ki, axşam oldu. Gecədən xeylə keçmişdi, bir də məşriqdən bir ulduz loğdu, məğribdən də bir ulduz. Bu ulduzlar gəlib düz qoşa bolağın üstündə toqquşdular. Ulduzların toqquşmasından qoşa bolaq coşub daşdı, ağ köpük adam boyu qalxdı. Rövşən köpükdən bir qab doldurdu. Köpük elə gözəl, el içməli idi ki, Rövşən özünü saxlayıb bilmədə doldurduğu qabı qabaqça öz başına çəkib doyuncə içdi ikinci dəfə təzədən bir də qabı doldurmaq istəyirdi ki atasına gətirsin baxdı ey daad ey bidad köpük hayandaydı bulaqlar yenə də elə durulub elə durulub ki elə bir gözyaşı da xır rövşən bir başına bir də dizinə vurdu ancaq hara çatacaq qabı da götürüb kör peşiman geri dönüb əhvalatını atasına danışdı qoca alı kişi bir ax çəkib dedi Mənim gözlərimi dərmanı idi o köpüklü su. O da ki ələ gəlmədi. Rövşənin dəyəri 1 idi, 5 oldu. Özünə əl qoydu, başına, gözünə döydü. Başladı ki, niyə qabaqça özümüşdüm? Alı kişi dedi: Oğul, cəza fəza eləməkdə bir şey çıxmaz. Keçinə güzəş deyərlər. Görünür ki, mənim alnımda belə yazılıbmış. Yayıqın ki, mənə bir də səni görmək qismət deyilmiş. Tay mənim əcəlim tamamdır. Qulağaş, sənə 1-2 sözüm var. Bala, ay keçər, ildolanar. Sənin adın məğribdən məşriqətən bütün dünyada məşhur olar. O köpüyü ki sən içdin, ondan sənin qollarına qüvvət, özünə də şairlik verildi. Bir də sənin səsinə, nərənə elə bir qüvvət gələcək ki, İsrafilin suru onun yanında minçək vızıltısı olacaq. Bəylər, xanlar, paşalar sənin qorxulun tük tökəcək. Quşlar qanaç çalacaq. Necə ki mistriqlın sənin belindədir, sən də qır atın belindəsən, özü də bu çənlibeldesən, sənə heç kəs qov gələ bilməyəcək. Ancaq bu həndəvərdə məşhur bir qaçaq var. Adına Dəli Həsən deyərlər. Özünü bircə ondan gözlə. Get, sənin adını Koroğlu qoydum. Qoca oğlan kişi vəli varisini eliyib Əmli öz oğluna bağışladı. Koroğlu atasını Qoşabulağın yanında dəfn eləyib, o gündən Çənlibəldə yurtsaldı. <Sessizlik>